Tədbiri giriş nitqi ilə açan Sumqayıt şəhər icra hakimiyyəti başçısının birinci müavini Teymur Səmədov bildirib ki, Azərbaycanda ilk dəfə olaraq Sumqayıt şəhər icra hakimiyyətinin təşəbbüsü ilə ictimai nəqliyyat vasitələrində sürücülər və sərnişinlər arasında düzgün ictimai davranış qaydalarının təbliği məqsədi ilə nəqliyyat könüllüləri qrupu yaradılıb. Qeyd olunub ki, məqsəd ictimai nəqliyyatda sürücü və sərnişin məsuliyyətini artırmaq, qaydalara riayət etmək və bununla da daha rahat və təhlükəsiz sərnişin daşımaya şərait yaratmaqla digər problemləri aradan qaldırmaqdır. Diqqətə çatdırılıb ki, şəhər ərazisində görülən abadlıq quruculuq işləri çərçivəsində nəqliyyat sistemi daha da təkmilləşib. Belə ki, Sumqayıtda sakinlərin gediş-gəlişini təmin etmək üçün müasir tipli 206 ədəd nəqliyyat vasitələri gətirilib və marşrut xəttlərinə buraxılıb. Daha sonra çıxış edən Sumqayıt şəhər icra hakimiyyəti başçısının müavinləri Sahib Quliyev, Akif Quliyev, Fəzal Hüseynov, Sumqayıt şəhər icra hakimiyyətinin ərazi idarə etmə orqanları ilə iş şöbəsinin müdiri Gündüz Əliyev, Sumqayıt nəqliyyat MMC-nin rəisi Xanlı Rüstəmov, Gənclər və İdman Baş İdarəsinin rəisi Elgün Hümbətov bu kimi tədbirlərin əhəmiyyətindən danışıblar. Vurğulanıb ki, maarifləndirmə işində iştirak edəcək könüllülər müvafiq qurumların nümayəndələrinin müşayiəti ilə nəqliyyat vasitələrində sürücü və sərnişinlərin ictimai davranış qaydalarına riayət etmələri ilə bağlı təbliğat işi aparacaqlar. Məqsədimiz odur ki, Sumqayıt şəhər daxilində fəaliyyət göstərən bütün avtobus növlərində könüllülər cəlb olunubdur, 70 nəfər. Onlar əhalinin təhlükəsizliyini təmin etmək üçün könüllərimiz avtobuslarda olacaqlar mütəmadə olaraq bir müddət, yəni sərnişinlərimizin təhlükəsizliyini təmin etmək üçün sürücülərlə mütəmadə olaraq işlər aparacaqlar. Sürücülər avtobuslarını idarə edən vaxtı asta sürməklərinə, siqaret çəkmələrinə, telefonla danışmaqlarına yəni müdaxilə olunacaqdır və neqativ hərəkətlər baş verirlərsə bizim ünvana, bizim telefon nömrələrimiz var, dəfələrlə qeyd elətmişəm. Həmin telefon nömrələrinə zəng edib bizə məlumat verəcəklər, biz də həmin sürücülər haqqında tədbir görəcəyik. Yəni gələcəkdə neqativ hərəkətlərin baş verməməsi üçün tədbirlər görəcəyik. Sonda könüllülər çıxış edərək yaradılan şəraitə görə prezident İlham Əliyevə minnətdarlıqlarını bildiriblər. Sumqayıt şəhərində birinci dəfə keçirilən nəqliyyat könüllü layihəsinin könüllüsüyəm. Bu layihədə əsas məqsədimiz ondan ibarətdir ki, şəhərimizdə gedən gözəlləşmə proseslərinin, abadlaşma işlərinin özümüz də öz köməyimizi eləyək. Bunlarda biz avtobuslarda nəzarət eləyərək, avtobuslarda sərnişinlərlə sürücülər arasındakı əlaqələrin yaxşılaşdırılması əsasında qurulacaq bir layihədir bu. Bizim fəaliyyətimizdə sərnişinlərə maarifləndirmə işi aparacaq, sərnişinlərin avtobuslarda gigiyena və təmizlik qaydalarına riayət etməklərini çağıracaq, onlara uyğun işlər aparacaq. Məqsədimiz şəhər sakinlərinin demək evdə mənzil başlarına sağ-salamat çatdırılmasına nəzarət etmək, sürücülər də şəhər sakinləri arasındakı o münasibətləri tənzimləməkdən ibarətdir. Şəmsistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.